Tovuzda Kürçay ətrafı sahələrdən qırmızı çığındırın yığımına başlanılıb. Kütləvi şəkildə becərilən çığındır yüksək məhsuldarlığı ilə yanaşı gəlirli olması ilə seçilsə də bu iki qiyməti fermerləri qan etmir. Daha ətraflı sürjetdə. Qərb bölgəsində çığındır əkini ilə məşğul olan fermerlər məhsuldarlıqdan razı olsalar da qiymətdən narazıdırlar. Torpaq sahibləri deyir, ötən il çığındırın bazarlarda satış qiyməti 80, sahələrdə isə 60 qəpik təşkil edirdi. Bu il isə mənzərə bir qədər fərqlidir. Hazırda sahələrdə çığındır becərən torpaq sahibləri onun 1 kilogramını alıcıya 30-40 qəpiyə təklif edir ki, bu da fermerlər üçün sərfəli deyil. Çığalamız odu qiymətinə. Əkirik, biçirik, məhsulumuz pula getmir. Keçən il 60 qəpik idi, 1-40 qəpiyə düşüb. Heç eləsi olur, naz eləyir, heç alan yoxdur. Nə bilim, belə cığalası odur qiymətinə, dərmənlər odur qiymətinə. Nə bilim, vallahi məhsulumuz da göz qabağındadır. Bəzi fermerlər keyfiyyətli məhsul əldə etmək üçün toxumu xaricdən alır. Bunun üçün də əlavə pul xərcləməli olurlar. Belə olduqda isə məhsula çəkilən xərc onun satış qiymətindən baha başa gəlir. Fermerlər deyir ki, hazırda yığıma aparılan çığınduru xarici bazarlara çıxara bilmədiklərindən daxili bazarlarda aşağı qiymətə satmağa məcburdular. Satışı daxili bazarda satırıq. Ən çox xarici bazara biz ümidimizdir. Keçən ilki qiymət 60-70 qəpikdi, 1-30 qəpikdi. Qoyduğumuz mayı, qoyduğumuz rasvoda çıxarda bilmirik. Hal-hazırda bugünkü günü biz ziyana gedirik. Mövcud vəziyyətlə bağlı Tovuz Dövlət Aqrar İnkişaf Mərkəzi ilə əlaqə saxladıq. Bildirildi ki, ucuzlaşmaya səbəb bu il məhsulun bol olması və çuğundur sahələrinin bir qədər də artırılmasıdır. Həmçinin xarici bazarlara, xüsusən Rusiya bazarlarına çuğundur bir neçə ölkədən gətirildiyindən qiymət aşağıdır. Mütəxəssislər isə qiymətin bir qədər də enəcəyini istisna etmirlər. Bu kimi hallardan qorunmaq üçün isə fermerlərin qabaqcadan müqavilə imzalayaraq tələbata uyğun əkin aparması daha məqsədə uyğun hesab olunur. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Anar Abbasov, İTV Xəbər Tovuz.